niye onu kaynatıp da yapıştırmak yapıp oturuyor da taşı pozisyon? Niye bizim müdahaleyi niye bilmiyoruz da kardeş? Biz geziden geziye gelen adamlar. Şirvanda gezi saatlerinden brakonyeriyə karşı növbəti reyd keçirilib. Kanal 13 haber verir ki, reyd gece saatlerinden başlayarak səhərə qədər devam edib. Şirvan şəhər polis şöbəsinin əməkdaşları tərəfindən gece saatlerinden şəhər ərazisindən keçən kanallarda ekologiya ciddi zərər vuran vasitələrdən istifadə etməklə həyata keçirilən qanunsuz balıq ovuna karşı növbəti reyd keçirilib. Daxili İşlər Nazirliyinin mətbuat xidmətinin Şirvan regional qrupundan verilən məlumata görə, keçirilən reyd zamanı su hövzələri boyunca quraşdırılan qanunsuz sintetik torlar, balıqların ovlanması üçün istifadə olunan müxtəlif növ ləvazimatlar polis əməkdaşları tərəfindən sudan çıxarılıb və həmin ərazidə yandırılarak məhv edilib. Bundan əlavə reyd zamanı torlarda aşkarlanan diri balıqlar da yenidən suya bıraxılıb. Həmçinin şöbə əməkdaşları həvəskar balıqçılarla da izahedici söhbətlər apararaq bu cür üsurlarla balıq ovlanmasının qanuna qadağan olunduğunu, belə hallarla qarşılaşdıqda mütləq qaydada su nəqliyyatında polis idarəsinin yerli məntəqələrinə və ya ərazi üzrə polis şöbəsinə məlumat vermələri tapşırılıb. Bu istiqamətdə tədbirlər polis əməkdaşları tərəfindən mütəmadi olaraq davam etdiriləcək. Polis əməkdaşları tərəfindən mütəmadi olaraq brakonyerliyə qarşı tədbirlər davam etdirilir. Bu gün də biz Şirvan şəhəri ərazisində bu istiqamətdə tədbir keçiririk. Gecə saatdan keçirilən tədbirin əsas məqsədi sintetik torların və digər qurğulardan istifadə etməklə həyata keçirilən kütləvi balovun qarşısının alınmasıdır. Biz kanal boyunca quraşdırılmış bu vasitələri çıxarıb və həmin ərazidə yandıraraq məhv edirik. Biz yenə də balıqçılardan tələb və xahiş edirik ki, qanunla qadağan olunmuş üsullardan istifadə etməsinlər, sintetik torlara digər qurğulardan istifadə etməklə balıq ovlamağa çalışmasınlar. Bu istiqamətdə tədbirlərimiz mütəmadi olaraq yenə də davam etdiriləcək. Niyə onu qaynatıb da yapışdırmaq yapıb oturuyor da taşı pozisyon? Biz müdaxilə edə bilmirik da qardaş. Biz geziden geziye gelen adamlar. Ancak ona gerek... Kırıntılı onu geçsin şu. Bir defa gördüm, ikinci defa geldim bu bahsediyor. Ona göre biz deyebilmiyoruz. Bizimki oldu ki geziden geziye gelen hevesinden balığımızı tutup gelir gelir. Bizim yüreğimizden ki biz de sıkıma geliyor. Geliyor, harda var, asak bırakar, keser bırakar. Öyle olandan müracaat ediyor. Başüstü.